akşamınız xeyir olsun. Hoş gördük sizleri. Hörmətli tamaşaçılar. Teşekkürler. Çok sağ olun. Minnettarım. Teşekkürler. Hoş gördük sizleri. Əziz hörmətli tamaşaçılar. Bugün çok maraqlı bir gündür. Çok değerli bir musiqidir. Dayanmaq olmur. Əla, necə idi o musiqi? Victoria alqışlar gəlsin. Təbii ki, Vüsal qardaşım başda olmaqla. Xoş gördük, xoş gəlmişsiniz. Keyfiniz, əhvalınız necədir? Dünən yox idiniz. Haradaydınız? Neyinirdi? Ancaq efirdən. Bir balıca nasazlanmışsın deyəsən. Eyb yox, Allah köməyin olsun. Alqışlar qardaşımızın. Bəli, əzlənət tamaşaçılar ATV-də. Hər axşam verilişində mən sizin hər birinizi salamlayıram. Və auditoriya, xoş gəlmişsən. Bəli, əziz hörmətli tamaşaçılar, istəyirəm elə ilk öncə deyim ki, yenə də bu lövhədən bir balcı məlumat verim. Deməli belə, əziz hörmətli tamaşaçılar, bu lövhə üçün oyunda söylədiyimiz nömrəyə zəng edib məni soruşmayın. Mən orada olmuram. Olmuram orada, bəli. Və bir daha deyirəm, bu lövhədə oyunumuz belədir ki, bir nəfər oynadı, sual səsləndi. Həmin o fasilədə kompüter sistemi dəyişir. Yəni, qırmızıların yeri dəyişir. Və növbəti iştirakçı oynayır. Aydındır yəqin ki. Növbəni bir daha xatırladıram. 497-46-25. 497-46-25. Və hədiyəmizdə, bildiyiniz kimi qarşıdan çox möhtəşəm yeni il bayramı gəlir. Hamımızın sevdiyimiz, bəli, hamımızın hər zaman gözlədiyimiz Dünya Azərbaycanlarının həmrəyliyi günü gəlir eyni zamanda. Və Barboskini yeni il şənliyi biletini əldə edə bilərsiniz. Yalnız və yalnız bir gündür, 27-sidir. Gəlirsiniz övladınızla, əylənirsiniz, dincəlirsiniz, gözəl bir tamaşanı izləyib gedirsiniz evə. Və salam. Qazanmaq istəyənlər... Əgər bu biletlə bağlı, şənliklə bağlı ətraflı məlumat toplamaq istəyirsiniz, onda 050-354-90-54-də zəng edin. 354-90-54-050. Mən o nömrədə də olmuram. Mən orada da yoxam. Yəni, sırf o biletlə bağlı məlumatı əldə etmək üçündür. Və oyunumuzda iştirak etmək istəyənlər diqqətli olun. Mən sizə sualı səsləndirirəm. Və sonra təbii ki, mövzunu deyəcəm və qonaqlarımı da dəvət edəcəm. Belə ilə... Birinci sualımız belədir. Hamımızın sevdiyi Qaynana filmi hansı janrda çəkilib? Hamımızın sevdiyi Qaynana filmi hansı janrda çəkilib? Sual səsləndi və indi isə mövzumuz. Bugün maraqlı bir mövzumuz var. Mövzumuz bizim bugün yenə musiqi ilə bağlıdır və musiqinin Belə deyək, hamımız sevirik, xüsusən də estrada musiqilərini daha çox bilirəm ki, sevirik, dinləyirik, xoş duyuruq, muğamı da sevirik, muğamdan da danışdıq, amma bugün estradadan danışmaq istəyirik və ona görə də iki gözəl, dəyərli insanı bura dəvət etmişəm. Birinci qonağım kimdir? Yəni, qonağımız kimdir? Bu insan, çox gözəl bir insandır, çox dəyərli bir atadır, bəli, ailə başçısıdır, çox gözəl bir insan və dostdur, çox sadə bir insandır və bir vaxtlar var idi ki, onun adı gəlirdi, yəni indi illər ötür həmişə bilirsiniz ki, onun adı gələndə mən o qışqırıqdan dayana bilmirdim hələ ekran qarşısında, bəli. Çox populyar idi, həddən ziyadə populyar. Hətta mən ilk dəfə o insanı həyatımda, şəhərdə görəndə, baxmayaraq ki, özüm Nicisən Üniversitində oxuyurdum, mən quruyub qalmışdım ki, bu odur, bu odur və bu kimdir? İlqar Xəyal! Əyləş, İlqar, xoş gəlmişsən.
İlqar Xəyal əyləşsin. Haradan istəyirək, istəyir oradan əyləşsin. Biz bugün İlqar Xəyalla söhbət edəcəyik. Həmin o dövrlərə də qayıdacağıq. Həmin o estradanın Azərbaycanda gənclər tərəfindən sevdirməyə başladığınız bir anlar dövrə qayıdacağıq. Oradan söhbət edəcəyik. Bugünkü günümüzdən söhbət edəcəyik. Bugünkü vəziyyətdən nə qədər bir estrada musiqiçisi kimi və müğənnisi kimi nə qədər razıdır, nədən razı deyil. Bu məqamlara toxuna bilərik və təbii ki, qonağımız tək deyil. Bəli, bəli. Bizim bir xanım qonağımız da var. O da çox dəyərli bir dostum. Bir vaxtlar İncisən Universitetində oxuduğum illərdə hər zaman musiqi otağından o xanımın səsi gələrdi. Özdə bilsiniz necə gəlirdi. And nəsə, mən oxuya bilmirəm mahnını. Çox super bir şəkildə gəlirdi o. Səs hamımız cümurduq ki, kimdir ola bu? Kimdir bu oxuyan? Kimdir, kimdir? Bu bizim Samiradır! Teşekkürler.
Bəli, hörmətli auditoriya və bildiyiniz kimi ki, hər zaman bizim studiyamızı bəzəyən Edelweissə bir gurultulu alqışlar gələcək bu dəqiqə. Bəh, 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 bəh. Və əgər hansısa bir müğənnidən avtoqraf ala bilmirsinizsə, Edelweissə gedin, yəni oradan olan bu buketlərlə gedin, həmən sizi görüb çağıracaq. Siz gəlin, cavan oğlan, avtoqraf verərəm, buyurun. Edelweissə bu günlər sizindir. Əyləşin, rica edirəm. Əyləşin. Əbülfəzlə Kamil bütün işləri körlədilər. Hər ikinizi bir daha salamlayıram. Hər ikiniz xoş gəlmişsiniz deyirəm. Və bizi dostluğumuz, belə deyək, tanışlığımız uzun illərdir, az deyil. Baxmayaraq ki, çox gec-gec görüşürük. Amma o demək deyil ki, biz birbirimizi unuduruq, deyək, qəlbdən qəlbə yol var. Sən əgər mənim barəmdə mənim qədər düşünürsənsə, deməli, biz mütləq görüşəcəyik. Və bugün yenə görüşdük. İlqar Xəyal, maşallah. Dəyişməmsiz. Heç dəyişməmsiz. Maşallah, maşallah. Bir alqışlar gəlsin, maşallah. Birinci sual. İlqar Xəyal, bax, bu formanı, bu görüntünü təbii ki, təşkil yemişməklə saxlamır. Başqa tərəflər də var. Necə bu formada qala bilirik? Valla, mən deməzdim ki, dəyişməmişəm. Mən 20-21 yaşımda olduğum kimi deyirəm. Mən çox dəyişmişəm. Onda eynək takmırdı. Onda eynək takmırdı. Bir dənə dəyişiklik, onda eynək yox idi. Ola bilər xarici görünüşkən, haradasa deformasiya daha ağız uğramışam. Amma ki, dünya görüş cəhətdən, daxili aləm cəhətdən, müdriklik cəhətdən çox dəyişmişəm mən bu həyatda. Yəni, dəyərlər dəyişir insanın həyatı boyu, insanda dəyərlər dəyişir. Yəni, yaşa dolduqca biz həyatı daha əndirabadi, yəni daha qeyri-adi formalarda qavramağa başlayırıq. Aha, görmədiyimiz tərəfləri görməyə başlayırıq. Bəli, tamamilə doğrudur. Yəni, onun fəlsəfi tərəflərini görməyə başlayırıq. Bəli, bəli. Müzakirələrin, belə deyək, daxili müzakirələrin, belə deyək də, sayı həddindən artıq çoxalır və onda nəticəsində biz artıq qocalmağa başlayırıq. Mən belə bir söz deyim, iki nəfər bir yaşlı insan oturub söhbət edir bir-biri ilə. Biri o bizsinə deyək ki, hə, illər keçib. Qocaldıq, qocaldıq. Yanındakı deyil, səni bilmirəm, mən kamilləşirəm. Yəni... Hətta bir mahnı da var, deyir, mənim illərim, mənim necə deyirlər, sərvətimdir, mənim var dövlətimdir. Bəli, həqiqətən bu sözlərdə böyük bir həqiqət var. Hər yaşın öz gözəlliyi, hər yaşın öz, belə deyək, romantikası var. Yaxşı, bugün bu yaşını, İlqarın bu yaşını bugün ən çox, belə deyək, bəziyən, rəngarəng edən nədir? Və yaxud kimdir, yaxşı? Valla, mən deyim ki, həyatımda belə bir o qədər də rəngarənlik yoxdur. Yoxdur? Yəni, adi bir həyat tərzidir. Yaxşı, onu belə adi saxlayan nədir? Adi saxlayan. Valla, qeyri-adi bir rəngarənlik daha yoxdur. Yəni, o kulminasiyalar artıq, kulminasiyalar yoxdur daha həyatımızda. Niyə yoxdur deyə bir başa baltalıyım? Niyə yoxdur? Bəlkə olacaq hələ? Mənlə əlaqədar deyir. Yox, ola bilməz. Mənim, bilirsiniz necədir? Qərar vermə də, mən xarş edirəm səndən. Son qərarını verməm. Son qərar vermirəm. Yəni, hər halda biz gözləyirik də, gözləyirik. Bilirsiniz necədir? Biz Sovet dövrünün, Sovet dönəminin uşaqlarıyıq, belə deyək, pionerləriyik, komsomolçularıyıq da. Hər dəfə məcbur oluram bu mövzuya dönməyə. Yəni, bizim zamanımızda, bizim dövrümüzdə Bakı caz şəhəri idi. Bakı caz şəhəri idi. 70-ci illərdə hamı, yəni bizim valideynlərimiz, analarımız gözəl stillərdə geyinirdilər, saç düzümlərində, gözəl saç düzümlərində filan. Yəni, gedirdilər konsertlərdə iştirak edirdilər. İtaliyadan bura, belə deyək də, gözəl estrada müğənniləri qonaq gəlirdi. Tanımışlar, yəni ki, heç kəsə lazım olmayanlar yox. Heç kəsə lazım olmayanlar mənim axan, onlar kimdir? Yəni, belə deyək də, dünyanın lazım olmayan müğənnilərini bura gətirib, burada onların hesabına, yəni, nəsə bir pul para qazanmaq istəyən çalışmağa da, pul para qazanmaq istəyən prodüserlər ki, bu təşkilatçı işlərin görürlər. Yəni, əsas odur ki, o vaxtı tanınanlar gəlir. O vaxtı tanınmışlar gəlir. Amma niyə, nə olar ki, biz də kimisə gətirək tanıtdıraq da, olmaz mı ki? Elə olur da, elə. Yəni, gəlirlər, tanıtdırırlar, yəni ondan sonra biz o insanı, bu ismi tanımağa başlayırıq. Demək istəyirəm ki, bu günləri, bilmirəm, Samirə ola bilsin, mənə dəstək
istəklər ya yox. Bu günləri estrada sənəti bir balaca axsıyır. Hərçənd estradanın irəlidə olan zamanı olub, yəni irəlidə olan dövrü olub və bu günləri digər janrlara nisbətən, yəni klassik muğam janrına nisbətən. İlqar Xəyalın ürəyi doludur. Yo, dolu deyil. Yok, gel bir eləyək, xayiş edirəm. Tamaşaçı var, gözlüyür. Hə, oynan, mən bir danışım, oynan, bir bağızda bir xırda bir məsələ var. Onu həll edirəm, sonra qayıdıram bu söhbətə. Narahat olma. Alo. Alo. Salamın aleykum. Aleyküm əsələm. Necəsiz? Çox sağ olun, siz necəsiz? Allah razı olsun. Və yəqin qonaqlarımızı tanıdınız. Əlbəttə, çox sevirəm onları. Onları da salamlayıram. Samiran, İlqar Xəyalı. Çox gözəl. Özünüzü təqdim edin. Sona xanım. Sona xanım, estrada musiqisini sevirsiniz yəqin ki. Sevirəm, ən çox muğamı. Bəli, təbii ki, estrada musiqisinin də tərkibində muğam var. Biz buna razılaşırıq. Bəli, muğam hər yerdə var, maşallah. Amma estrada musiqisi deyəndə ən çox nə gəlir yadınıza, hafizənizə? Hansı mahnı gəlir, kim gəlir? Bax, estrada deyən ki, birinci beyninizə kim gəlir? Aygün Kazımova, Brilliant Dadaşova. Aha, çox gözəl. Hansı mahnılar yadınızda qalıb? İndi xatırlayamıyorum. Mən də daha üstünə getmirəm bu söhbətin. Mövzumuz bugün estradadır. Estrada musiqisidir. Və bilmək istəyirdim, bugün estrada musiqisindən tamaşaçı kimi, dinləyici kimi razısız yoxsa yox? Razıyım. Razısız. Çox gözəl. Beləliklə, hörmətli xanım, sual belə idi. Qaynana filmi hansı janrda çəkilib? Musiqili komediya. Super, bravo. Tamamilə doğrudun. Və başlayırıq oyunumuza. Bilirsiniz ki, hansı xananı seçsəz, onun da üzərinə çıxacaq. Yaşıl yansa davam edirik, qırmızı yansa mən davam edirəm, siz isə sağollaşırsınız. Hansından başlayaq? 1, 2, 3, 4. Başlayaq 4-dən. 4-dən başlayaq. Başlayaq. Son qərarınızdır. 4 olsun. Kömək eləyim. Kömək eləyim. Kimi vurmaq lazım, kim döymək lazım. Mən hazır həmşə, naratım. 4. Kömək edirəm sizə. Çünki siz oradasınız, mən buradayım, mən sizə kömək edirəm. Elə bil ki, sizi yerinizə gedirəm. Başladıq. 4. Yaşıl. Əlav. Yenə kömək etməyə hazıram. 8 yoxsa 7? Olsun, 8. 8 olsun. Olsun. Son qərarınızdır. Aha. Aha. Ola bilməz ki, 7 edeyim. 7 olar. Bu ağır söhbət oldu. Yəni, indi fikirləşmək lazımdır. Mümkündür onu 7 eləmək, mümkündür. Problem yoxdur. Əgər siz, sizə 7 olsun. Olsun. Amma 8 demişdiniz. Qoy olsun 7. Kim dostu fikrinizdən daşındıran? Özüm. Özünüz? Aha. 7. Qəbul olundu və keçirik 7-ci xanaya. Keçdik. Səkiz demişdiniz. Səkiz. Səndir. Səndir. Səkiz demişdiniz. Bəli, reklamlara hələ nə qədər vaxtımız var? Biz keçirik, hə? Başlayın. Reklamlar. Yeah, I'm feeling I'm gone.
geliyor be. Bu mahvarı söhbət edirik. Bəli. Və hal-hazırda əziz hörmətli tamaşaçılar, istəyirəm ki, gürültü alqışlar səslənsin. Bizim dəyərli, təbii, sakitləşdirici Seda Flora. Bəli, baş ağrıları, yorğunluq, yuxusuzluq kimi belə deyək, simptomlardan əziyyət çəkirik və bunun da yaradan səbəb stresdir. Həyatımızda bu stres hər zaman bizimlə bərabər addımlayır. Onun bizimlə bərabər addımlamağını istəmirsinizsə, Seda Flor B-dən istifadə edin. Təşəkkürlər! İlqar, mənim üçün maraqlıdır bu mahnının musiqisi və sözləri. Bu mahnının musiqisi... Mikrofona, bəli. Bəli, bəli. Bu mahnının musiqisi, ümumiyyətlə, belə deyək də, çox spontan bir rock janrında yazılmış musiqidir. Bu, deməli, Zaur adlı, deməli, bir... tanınmayan, belə deyək, bəstəkar, amma ki, tanınmış bir prodüser var. Hal-hazırda Rusiya Federasiyasında çalışır, işləyir. Ona aid olan bir musiqidir. Amma sözləri mənə aiddir. Yəni, bu mahnıya söz yazmaq biraz çətindir. Rock janrında olduğuna görə. Bu gecə sən kaş ki yarım olaydın. Biraz orada belə sözlər var. Yox, çox yaxşı sözlər. Niyə? Bu gecə kaş mənim yarım olaydın. Burada nə bir söz var ki? Gecə xəlvətcə bizə sevgili yar gəlmiş idi. Üzü aydan da gözəl nazlı nigar gəlmiş idi. Nə olar? Burada nə var ki? Və sualım var İlqar, qoy mən tamaşaçılara bu sualı oxuyum, çünki gözləyirlər, çünki yenə də oynamaq istəyirlər. Belə ilə hörmətli tamaşaçılar, ikinci oyuncumuz olmaq istəyən insan diqqətlə qulaq alsın, sual belədir. Baş ağrısını azaldan və qan şəkərini tənzimləyən meyvə hansıdır? Baş ağrısını azaldır və təziyi tənzimləyən meyvə hansıdır? Bəli, və bu sözləri həmin o musiqiyə yazdınız. Bəli, bu musiqiyə yazılıb və ümumiyyətlə, mən əvvəllər mənim repertuarımda Qərib Durnalar kimi, belə deyək, bu mahnı kimi rock janrında bəzi ifalar olub. İndi Azərbaycanda, yəni xanım bayaq sona, xanım çox sağ olsun, minnətdarımızı bildirir ki, zəng elədi, sualın cavabını verdi, dedi ki, mən estrada janrının muğam musiqisini sevirəm. Mən də bu günləri, deməli, belə deyək də, rock musiqisi də muğam bir az nadir hallarda istifadə olunduğuna görə, ona görə də bir az rock janrı bir az zəifdir, yəni Azərbaycanda. Ona görə nadir hallarda, yəni keyf xətrinə, yəni istədiyimiz tədqirdə, hansısa məclisə baxır, insanlara baxır, yəni abstanovka, aura. Yəni mən bu mahnını bəlkə neçə zamandır ifa etmirdim, indi Azər axşamı gördüm. Çox sağ ol, yada düşdü, rock yada düşdü, belə hərəkətlərdə sonra rock, bəli. Mənə gəl ki, o ilham pərisi belə deyək də, Samiradan gəldim. Samira elə çox gözəl bir ritmik mahinan başladı. O məqamda səndə belə bir şey... Wow, məndə də belə bir şey var. Çox gözəl. Estrada oldu. Estrada oldu. Samira, bax, bayaq İlqar Xəyala səsləndirdiyim suallar elə Samiraya da aiddir. Bugün estrada janrı nə qədər doğru yoldadır? Əslində, doğru yolda dedikdə, doğru yolda deyil əslində. Çox az müğənnilərimiz var ki, sırf estrada janrında, yəni mahnı ifa edirlər. Bu da zamanla yəqin ki, yəni mən uyğunlaşdırıram, zamanla irəli gəldi. Çünki ümumiyyətlə, təkcə bizdə deyil, bütün belə deyək, qlobal bir problemdir. Hətta fikir verin ki, xaricilərin də, ifa etdi, əcnəblərin də öz ifa etdiyi mahnılarında da hətta dəyişiklik oldu. İndi tamamən başqa bir, yəni, musiqidə səslər eşitmək istəyirlər. Yəni, indi fikir verin, əsas, belə deyək də, İlqar Xəyal söylədi ki, biz Sovet dövründə yaşayan bir insanlarıq. Mən də yaşamışam, mən də o məktəbi görmüşəm. Sadəcə o vaxtları, daha çox bəstəkarlar bir ittifak var idi, yəni mahnı bəstəliyirdilər. Yəni, sən sırf doğrudan da bəstəkara müraciət edirdin. Amma indi fikir verin ki, bütün dünyada tam 180 dərəcə çöndü. Yəni, DJ-lər indi mahnı yazdılar. Bəli, bəli, bəli. Belə hallarda olur. Sünürlüyə daha çox cavab olur. Belə deyək, musiqi təhsili olmayan, sadəcə, məsələn, tutalım ki, axşam yatdı, mən bir mahnı bəstələdim. Məsələn. Ya belə hallarda olur. Mən o çatmırıb, niyə mən də yatıram, mən nəsə bəstəliyə bilmirəm. Mən yəqin düz böyrüsdə yatmıram, mən səhv yatmıram. Yəni, əslində, bəlkə də əgər gözəl mahnı bəstəliyirsə birdən, nəsə normal bir şeydir. İndi hər bir insanda özünə görə bir istedad var. Amma bu Sovet dövründə, İlqar Xəyal yenə təkrar edirəm, o dövrdə bu çox
ciddi yani rejim altındaydı. Yani nəzarətdəydi və hər bəstəliyir. Hər bəstəni icazə vermirdilər. Bəli. Məsələn tutalım ki mən deyə bilərəm ki Mübariz Tağıyev bizim gözəl müəllimimiz. Bəli, çox gözəl. Salamlayırıq buradan. Salamlayırıq onu buradan. Mübariz Tağıyev mənim üçün məktəbdir. Mənim üçün əsl estrada məktəbidir. Bəli, İllər keçdi, Mübariz müəllim zamanla uyğunlaşa-uyğunlaşa o çərçivədən çıxmadı. Bilirsiniz, burada digər bir problem də var. Niyə digər sənət sahibləri diplomu olmadan, təhsili olmadan, məsəl üçün, həkimlik eləyə bilmir və yaxud bina tikə bilmir? Mütləq mənada bu insan, deməli, mühəndis olmalıdır ki, ən azından yəni o betonun ağırlığını ölçə bilsin. Evin üstündə bəli, duran bünövrəni. Amma musiqi sahəsində, yəni bu günləri özünü fitri istedad adlanır. Gecə yatır, Samirə demişkən, səhər durur, artıq bunda musiqi yaranır və s. və s. Bu insan nə doğudan xəbəri var, nə reydən xəbəri var. Aləmi doğunu mən gəlirəm, mənə ləyə gəlir. Bədbəxtçilik ondadır ki, həmin insanlar sonra digər müğənnilərin taleyini həll eləməyə başlar. Münsiflər heyətində otururlar. Deməli müğənninin glissando eləməyini və yaxud ki hansısa bir mordent eləməyini. Bildim axı indi var axı. Deyir ki, sən a elədin ha. Və yaxud sən hır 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 elədin ha. Və yaxud sən demək istəyir ki moderat elədin, onu deyə bilmir axı. Məsəl üçün nəsə səsində hansısa bir vibrasiya elədin və yaxud hansısa bir moderat. Yox axı İlqar xəyal həmişə olub da həvəskar musiqiçilər olub, peşəkar musiqiçilər olub. Yəni o vaxtda da olub həvəskar. İndi mənim günahım, məsəl üçün mənim oğlum 17 ildir ki Dövlət Konservatoriyasında oxuyur. Bizim çox tanınmış gözəl bir belə deyək də pianoçumuz, necə deyirlər, dünyanın bütün dünyada Azərbaycanı təmsil edən Murad adı Gözəlzadənin iki tələbəsindən biridir. Bu insan 17 ildən sonra təhsil alıb, əlinə diplom alıb, professional peşəkar pianoçu olandan sonra sabah hansı bir ionika çalan gəlib ona deyəcək ki, mən səninlə kollegayam. Bəli. Ağır deyil, ağır vəziyyət. Yox, ağırdır təbii ki. Çox ağırdır. Peşəkar insan. Bir də ki, bir şey deyim, estrada deyəndə... Mən səndən kollegayam deyəcək, baxışa Samir. Bir də özür istəyirəm. Alo, bəli, üzr istəyirəm, çox üzr istəyirəm. Alo, bəli. Alo. Tamaşaçımız var telefonda. Özünüzü təqdim edin. Elnarə. Elnarə xanım, necəsiz? Çox sağ olun, siz necəsiz? Təşəkkürlər. Estrada musiqisinə qulaq asırsınız mı? Bəli, asıram. Ən çox qulaq asdığınız müğənni kimdir? Aygün Kazımova. Aygün Kazımova. Ən çox ona qulaq asırsınız. Bəs kişilərdən? Kişilərdən o qədər deyil, amma Faiq Ağayevi xoşlayıram. Faiq Ağayevi xoşlayırsınız. Çox gözəl, çox gözəl. Biz belə bir sual da vermək istəyirik sizə. Nə işlə məşğulsunuz özünüz həyatda? Evdar xanımam. Evdar xanımsınız. Onda siz gəlin, boş oturmayaq, qazanaq bileti. Elə deyilmi? Bəli. Hansı xanadan başlamaq istəyirsiniz? Do, re, mi, fa, sol. Yox, solə keçmir. Do, re, mi, fa-dan hansından başlayır? 1, 2, 3, 4. 1, 2, 3, 4. Bəli, qapını ört. İkini seçək. İkini seçək. Bu sizin son qərarınızdır. Bəli. Elə isə ikinci xanaya mən addımlayıram. 1 və 2. Yaşıl, bravo. Super. Biz davam edirik. Növbəti xana hansı olacaq? 5, 6, 7. 5, 6, 7, 5. 5, həmişə 5 alırdınız məktəbdə, ona görə. Belə də. Belə də, həsrətində olmuşsunuz 5-i. Başa düşdüm, mənim kimi siz də onun həsrətini çəkmişsiniz. Gələndə sevinirdim, 5 almışam, 5. Mən də sevinirdim 5 alanda, elə bilirəm ki, nə bilim, nə almışam. 5? Bəli, 5. Mən deyirəm 6. Yox, 5. 5, yox, 6. 5 olsun. Olsun. Son qərarınızdır. Bəli, 5. Mən getdim 5-ci xanaya. Gedin. Yaşıl, bravo. Nə yaxşı 6-ya getmədim. Sizin qulaq asaydım 6 olacaqdı. Hə, onsuz ki, mənim sözümə heç kim qulaq asmır deyəsən, axır vaxtlar. Heç kim mənim sözümə qulaq asan xeyir tapmır. Şəhs deyil o da, eldən hə deyil. Elnarə xanım, deyil, qonşumuz olarsa bir də xəbərim olmaz, hər şeyi bilirsiniz deyəsən. Hə, sənin sözünə baxan xeyir tapır, bala. 9 yoxsa 10? 9 yoxsa 10? 9 olsun. Hə? Nə olar? 9 olsun, nə olar? Onu seçmirsiniz, mən deyirəm 10. 9. Niyə də? Nə olar, ibi yox. 9, son qərarınızdır. Bəli, son qərarım. Mən getdim 9-a. Gedin. Getdim.
Yaşsız. Daha heç nə deməyəcəm. 13. Hədə nə deyim? Da bu boyda yaşıldan tö mən danışmaq ehtiyacım yoxdur da. 13 yoxsa 14? 13 yoxsa 14. Bəli. 13 olsun. Olsun əlbəttə Azəri qulaq asma. 14 lazım deyil. Öz özünə 14. Nəyim lazım 14? 13. Aha, sizə kimsə kömək edir evdə? Deyil, heç kim kömək eləmir. Kimdir bəs o? Kimdir orada danışan? Orada danışan sizin səsinizdə gəlir. Tər bastı məni. 13 olsun, son qərarınızdır? Son qərarımdır. Getdi 13-ə. 1-2. Ya Əli deyil. Əhmətli adam hərdən bir kişi xaylağın sözünə qulaq asar. Ya 14 demişdim. Bankrot ol, deyə bir ax, problem. Əlam, çox gözəl bir oyunçuydunuz və inanıram ki, yenə zəng edəcəksiniz və bu dəfə sizin evdə mən danışmayacağım, da, söz verirəm. Samira. Nə qədər pozitivsən, qatırsan bu verilişə, inandırım səni. Hə, doğrudan. Çox, çox, profesionalsan. Əlimdən gəlin edin. Mən indi istəyirəm auditoriyada sual verim. Auditoriya mənim, deməli auditoriyam hər zaman bu verilişdə oynamaq iqtidarında olur. Hörmətli auditoriya, oynamaq istəyən diqqətlə qulaq assın və çox xahiş edirəm, bilənlər bilməyənlərə deməsin. Sual belədir. Bu çox asan sualdır. Hər şey gözəldir həyatda. Mahnısının Brilliant Dadaşova ilə kim ifa etmişdi? Demirik, demirik, su qulaq aldım, hələ fikirləşirik də. Yalanla fikirləşirik də. Tapan adam oxuyacaq. Bu mahnını bəli, bəli, nə? Bəli, bayaqda İlqar nə barədən danışır? Ki, o qədər qeyri peşəkar oxuyanlarımız var ki, oxuyun da sizdə nə olar? Burada nə var ki? Bəlkə peşəkar olduq. Və sualı soruşacaq, mən kimə desəm gəl, gələcək. Samira, İncəsənin Universitetində oxuduq. Bitirdik. Hansı fakültə idi? Aktrisa. Aktör və... Amma bir dəfə də olsun... Çəkilmişəm. Harada mən görməmişəm. Elə İncəsənət Universitetində oxuduğum zaman... Oxuduğun zaman, hə, bildim. Lütviyar Məmməd Bəyəvın, rejissorumuz Allah qəni-qəni rəhmət eləsin. O vaxtları seriallar təzə-təzə, yəni ilk serialları o çəkirdi. Yox, İnsan Üniversitetindən demirəm. Bax, bugün bir çox müğənnilər... İndi... Hə, seriala çəkilir. Yox, çəkilmirəm. Seriala çəkilir müğənnilər. Yəni çağırırlar... Mən elə o vaxtları mən çəkiləndə elə heç kəs çəkilməmişdim. Və peşəkar... Dodaqdan qəlbə. Ay, sağ ol. O peşəkar bir sənət nümayəndəsi kimi niyə bugün çəkilmirsiniz? Yəqin ki, mən çəkildiyim filmlər başqa cür olmalıdır mənim üçün. Triller. Triller. Qorxulu filmlər. Bayvik. Orada hansı filmdə çəkilmək istəyərdin? Komediyada özünü görmürsən? Azərbaycan dilində bilmirəm necə tərcümə edim. Abitil Zla, Mila Yoviç. Onun yerinə çəkilmək istəyirsiniz. Mila, Mila işlirsən də sən? Yəni, belə bir filmlərdə çəkilmək istəyərdim. Drama olan filmlərdə çəkilmək istəyərdim. Aha, dramatik şanırdı. Yəni, biraz belə mülnə opera, bir seriallar, o brazilski serialın mənlik deyil. Sənlik deyil. Yəni, konkret söhbətlərdə səndə. Yəni ki, vurdu, yıxdı, dağıdı, çıxdı, getdi. Əla, çox gözəl bir fikirdir. Yaxşı, mən hər ikinizə belə bir sual verirəm. İlqar, bayaq mən dedim ki, İlqar bəy haqqında ona dedim ki, mən yaxşı xatırlayıram, 88-ci il Bakı payızı. Və inan ki, qardaş kimi söyləyəcəyəm, yəni hər zaman oturub o yarışmanı izləyəndə, o ki, bir sırada hamınız çıxdınız, başladınız sonda oxumağa və orada bir məqam oldu ki, yuxarı bir notu götürmək lazımdır. Mən dedim ki, bax, o bayaqki o qardaş vardı oxuyan, indi o notu götürəcək və o notu götürdünüz. Sizin də elə ən birinci falset bizdə oxuyan İlqar Xəyal idi. Bugün bir çox insanlar ona gətirirəm. Bax, falseti qarışdırırlar. Hansısa bir səslə oxuyur və deyir ki, bu falsetdir. Mən deyirəm, valla, mən bilmirəm onun terminologiyasını ki, falset nəyə deyilir. Amma bu falset deyil. Falsetin özü bir sənətdir. Doğrudan çox çətin bir notdur onu götürür. Bax, nə qədər İlqar üçün bu asandır bunu
elde edebiliyorsa bu böyle bir fitri istedadlıdır, bir Allah vergisidir. Mezzo soprano ve soprano da oxuyan istər xanım, istər kişi müğənnilər olsun, onlar istər istəməz falset səsindən istifadə edirlər. Mənim ilk dəfə Azərbaycanda falset səsindən istifadə eləməyim, belə deyək də, daha qlobal, geniş formada çox böyük bir səs sədaya, bəli, sədaya səbəb oldu. Yəni bu bir mənalı qarşılanmadı. Estrada biliciləri, üzr istəyirəm, bizim artıq dünyasını dəyişmiş bir neçə böyük sənətkarlarımız var idi ki, Rafiq Babayev, Rafiq Baba, Allah rəhmət eləsin, gəlib. Bu deməli səsi çox gözəl qarşıladı. Bizim böyük sənətkarımız Tofiq Quliyev Münsiflər heyətində oturmuşdu. Tofiq Quliyev Münsiflər heyətində oturduğu anda təqdirdə onun gözündən heç bir şey qaça bilməzdi. Və Tofiq Quliyev də bu səsə bir qeyri-adi bir necə deyirlər şey kimi yanaşdı və öz səsini verdi və mən o zamanları artıq Bakı Payızı müsabiqəsinin birinci diplomantı olandan sonra mən artıq Karvan qrupuna dəvət elədim. İlqar, sənin çox bərəkətli səsin var. Həmişə sən danışan kimi reklamlar gəlir, qadan alıb. Ona görə də mən dönə-dönə özür istəyirəm. Reklamlar gəlsin, reklamlardan sonra mən mütləq deyir. Alqışlar, sağ olun, sağ olun, təşəkkürlərimizi bildiririk. Və telefon xəttində tamaşaçımız var. Alo. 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 Salam əleyküm. Salam. Kiminlə danışıram? Zeynəblə. Kimlə? Zeynəblə. Zeynəb xanım, necəsiz? Sağ olun, yaxşıyam. Keyfiniz görürəm, çox yüksək səviyyədədir. Maşallah, maşallah olsun. Nə işlə məşğulsunuz həyatda? Əlik məktəbliyəm. Məktəbliyəm, ay Allah. Neçənci sinifdə oxuyursan? 7-də. 7-ci sinifdə oxuyursan, maşallah, maşallah, maşallah. 7x8 neçə dəxli var, 7x8-in yeri bitir. Şey, qonaqlarımızla salamlaşmaq istəyirsən? Kimdən? Qonaqlarımızla. Bəli. Buyur, salamlaş. Salamlayıram qonaqlarımızı. Ardın mən deyim, deyək, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Sizi görməyimizə çox şadıq. Həmişə siz gələsiniz. Və bildiyimə görə sən Samiranın pərəstişkarısan. Bəli, çox. Çox. Həddən artıq çox. Samiranı yaxından göstərin, qoy yaxından görsün bizim qızımız onu. Və deyir ki, Samiranın mahnısını oxuyacağam. Əgər sən oxuduğun mahnı Samiranın xoşuna gəlsə, sənə sual vermədən oyuna dəvət edəcəm və Samira sənə qazanmaqda kömək eləyəcək. Hazırsan, qızım? Bəli. Buyur, başla oxumağa. Tamam, mən də... Mən oxuyum. Mən oxuyum. Hansı mahnıdır? Canım, heç olmasa de hansı mahnıdır, mən sənə yardımcı olum. İndə bahan olsa, zar var məni. Ürəyinə baxan olsa, tapar məni. Deyət, deyət, Samira, deyət, deyət, deyət. Gözlərinə baxan olsa, görər məni. Görər məni, satar səni. Sən oxuya, bax, çox gəlmədi. Mahnıya fərq var. Samir oxuyanda adam gülür, sən o qədər bağır. Başla, yox, qoy öz oxusun. Tələsmə, qızım, tələsmə. Bir dəqiqə, qızım, tələsmə. Bax, Samirə kömək eləməyəcək, tək oxuyursan. Baxan olsa, görər məni. Sən o yanda... Qızım, alo. Öz dünyasındadır. Əla. Davam edirik. Hələ davam edirik. Hələ davam edirik. Hələ bitməyib. Hələ bitməyib, qutarmıyıb hələ. Hələ qutarmıyıb mahnımız. Şah? Bəli. Bravo! Bravo!
İndi biz köməliyik ki sən hədiyyə xoşuma gəldi Samira. Samira elə qoy gülsün. Azər. Yoruldum hayal. Hayal. Öldürdün bizi gülməkdən qızım. Öldürdün. Deməli gəl, gəl davam eləyək də nə olar. Oynasın, oynasın qızımız. Mənə olan dəli sevgi. Çətin. Samira, o mahnıdan əl çək, çətin oxuyasa da o mahnı. Hər dəfə konsertdə oxuyan kim bu yadıma düşəcək. A, dəli sevgi. Sonra da Elza deyəcək, mənim sinimə uğrayıb. Getmə o tərəfə. O tərəfə getmə. Ehtiyac yoxdur. Hə. Satar səni, satar səni, satar səni. Eşitmirəm. Alo. Alo. Hə. Mənə olan dəli sevgi. Onu eşitək. Beləliklə, oynasın qızımız, hə? Sən belə gəl kömək elə ona. Gəl bura. Qızım, alo. Bəli. Adınız necə oldu? Zeynəb. Hə, Zeynəb qızımız, diqqətlə qulaq as. Aha. Bax, sən deyəcəksən, Samira xanım kömək eləyəcək. Aha. Aha. 1, 2, 3, 4. 1, 2, 3, 2. 2, hamı 2-dən başlayırıq. Samira, son qərarınızdır. Bəli. Getdi ikiyə, bilmirik. Heç kim bilmir. Kömək eləyim də. Necə kim? Bəbirdən qırmızıdır. Daha neyi batdıq da biz ona da. Kömək eləyin, heç olmasa birincini kömək eləyin. Bilmirik, heç kim bilmir. Çıxırıq ikiyə, ondan sonra biləcəyik. Ora çıxmasa bilmirik. Heç orada rejissor ola bilmir. Heç kimin xəbəri yox. Bu ATV-də kimdən sorsan xəbərim yoxdur deyəcəyim. Yazıqdır, mənim anım oxudu. Ancaq Rıza bilir ki, orada nə var. Çıxdıq, yaşıq. Tələsmirik, davam edirik. Yox, o deyil, oyun. Mən gəlirəm, ürəyinə, mən gəlirəm, gözlərinə, bil sevirəm, dəli kim yeşir. Zeynəb. Bəli. Burada sənə, mən qoxdum. Zeynəb, Zeynəb qulasını çox. 5, 6, 7. 5, 6. 6. Belə gedəcək, bax. 1, 2, vəssalam. Buyur, 6. Nə olar, yaşıl olsun da. Belə deyib. Yaşıl. Samira, məsləhət verə bilərsən. 11, 19, hansına? 12 yox, 12-yə getmək olmaz. Ancaq 11, 19, ən yaxın xanalar. 10 olsun. Va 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 pam vey. Va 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 pam vey. 10 olsun. Va le la le. Va le la le. Va le la le. 10 olsun. Zeynəb gedir bey. Sağ ol. Gəl qonşuladılar. Söhbət elə qonşularla. Alo. Alo. Hə, necəsiz Zeynəb xanım? Hara getmişdiniz belə? 10 olsun 10. 10 olsun. Allah razı olsun. Buyur. Getdi ona. Getdi ona. Yaşıl. Növbəti xana 13, 14, 15. Sifətə baxıb. 13. 13. 13 Samira. Bəli. 13. Getdik. Dəqiqdir, bəli. Dəqiqdir. Kimsə deyir, yox, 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 yox. O, heç xəbəri yoxdur, nəyə yox deyir. 13. If I... Oh, my God. Should say... Hi, world. Ay, aman. Mən tərcümə edirəm oxuduğunu. Evimiz yıxılacaq. Şövbe! Geçme ona!
Bax, mən dedim. Samir elədi. Mən eləmədim. Bax, mən onu iş dedim, fikirləşdim. Sən o mahnın yoxdur. O lazım deyildi. Bax, mən dedim ki, 13-ə gəlmim. Çünki bax, buradaydım. Bax, ona görə davam eləyərdim. O yanmayacaq. O sistem qurulub artıq. Göstərə bilməz o sənə heç nəyi. Beləliklə, Samiranın xətrinə, Samirəyə olan hörmətimizə, sevgiyə görə və sizin də 7 sinifdə oxuduğunuz, o bayaq oxuduğunuz möhtəşəm mahnıya görə mən bileti sizə təqdim edirəm. Gəlib apara bilərsiniz. Samira, bəlkə əyləşməyə elə davam edək oxumağa. Yeni mahnımı sizlər üçün ifa edəcəm. Muxtar Abseynovun həm sözləri, həm musiqisi, həm aranjmanı, hər şey ona məxsusdur. Vəfasız həyat. Zaman uyğun bir mahnı yazdı. Thank you.
bilmesin cevabı kalıptı kıyamete. Teşekkürler. Teşekkürler, teşekkürler, teşekkürler. Həqiqətən də çox gözəl bir mahnı. Həqiqətən də çox super. Və təbii ki ifadan danışmayacağım çünki deyir kör kör gör gör. Super. Samira, çox teşekkür, da super. Minnettarım. Və mən həmişə deyirəm ki hər bir insan ola bilər ki biz hansısa birimiz sənətə təsadüfən gələ bilərik. Vacib deyil ki hər zaman biz gedək hardasa. Amma mənim çox sevdiyim bir şey var ki insan artıq o sənətə gəlibsə və o sənətlə yaşayıb davam eləmək istəyirsə, onu peşəkarlıq səviyyəsinə çatdırsın. Bu artıq ayrı bir yanaşmadır. Bu peşəkar yanaşmadır. Çünki çoxu mən deyəndə inciyirlər. Ay Azər, bəs sizə nə qədər olar peşəkarlar, peşəkarlar? Düz başa düşmür. Peşəkarlıq heç də diploma almaq deyil. Peşəkarlıq peşəkar düşünən insana deyirlər. Yəni mən artıq bu sənətdəyəmsə, qoy bunun peşəkarı olum da. Niyə axı elə həvəskar olaraq qalım? Elə deyilmi? Siz doğrudan da peşəkarsınız və hər ikiniz də ürəkdən alqışlar. Və bu dəqiqə biz indi auditoriyada oynayacağıq. Və sonra İlqar Xəyal, narahat olma. Xalq səni heç də unutmayıb. Bəli, bizim səninlə bağlı çox maraqlı bir sujetimiz də var. Bəli, bəli. Amma ilk öncə auditoriyam oynayacaq. Auditoriya, mən sana sual vermişdim. Hər şey gözəldir həyatda mahnısını Brilliant xanım kimlə bərabər ifa edirdi? Bilənlər var mı? Əlini qal. Siz gəlin, ay xanım. Gəlin bura. Gəlin. Amma oxuyacaq, hə? Niyə o qız oxudu, yed, qəşən gömdəcə yaxşı oxudu, biz də oxuyaqdan yoxmuruq ki, bizə nə olub ki? Səsiniz yoxdur. Oxuyan kim olacaq, narahat olmayın. Çalışaq oxuyaq. Xatırlısı o mahnını. Necə xatırlayırsınız? Ha bir dəqiqə mikrofon, müğənniyə mikrofon verin də bu qardaşım sənə. Əyib söhbə, bağışın sizə Allah. Necə xatırlayırsınız? Bəli, Akif İslamzadə bizim böyük sənətkarımız. Və necə mahnıydı o? Bilirəm, çox gözəl mahnıdır öldürmək. Yəni, bir oxuyun bir balaca zimzimə edin ki, görsünlər ki, siz yəni bu sualın doğrudan cavabını tapmışsınız. Buyurun. Gək, baba, kömək eləyək. Gözəldir həyatda sən bu gözəlliyi anlayan duya bilsən hər şey gözəl... Ha? Sən bu gözəlliyi duya bilsəydin, nə dərdiniz? Qəbul edirəm, xanım. Çox əziyyət vermək istəmirəm sizə. Gəlin bura, rica edirəm sizdən. İndi isə biz duyğularımızı burada yoxlayacaq. Hissiyatınızdan razısınız? Necədir hissiyatınız? Yaxşıdır hissiyatınız? Belə, hə? 4-3 kimi də belə qiymətdə. Bəli, məndə də o gündədir, narahat olmayın. 1-2-3-4, hansından başlayaq? Birdən başlamaq istəyirsiniz. Bir bağlıca o tərəfə gedək. Hazırsınız. Son qərarınızdır. Belə addımlayacaqsınız. 1-2. 1. Buyur. 1-2. Yaşı. Növbəti xana hansı olacaq? Ora getməyin. 5. Növbəti xana 5-dir. Son qərarınızdır. Buyurun. Yaşı. Neçəsi yanmalıdır? Yandırıb yaxmalıyıq. 9 yoxsa 10? 10. Diqqət. 10-cu xana. Buyurun, keçin. Yaşı. Əla. Hissiyatını sizi aldatmır. Nə işlə məşğulsunuz həyatda? Evdar xanımsınız. Çox gözəl. Nəvələriniz var? Neçə də nədir? Düz deyirsən, Samira. Hər bir peşəkarın məsləhətinə ehtiyacı var. Mikrofon deyil, ver, danışsın da. Düz deyir. Bayaqdan özümü öldürürəm burada. Sizə səsiniz gedir. Biri de tez olma. Mən belə danışın, siz beysin. Oraya elə gedir. 5 dənə. 6. Biri de tez olma. Ay, maşallah. Neçə övladınız var? 3.
Allah hər birini qorusun. Allah nəvələrinizi sizin gözünüzün qarşısında böyüməyinə imkan yaratsın. 14 yoxsa 13 yoxsa 15? 14. Artıq 13-ə qarşı etiraz. 14. Diqqət 14-cü xana. Buyurun. 14. Fikirləşirik kompüter. Diqqətli oluruq. 17, 18, 19. Olsun 18. Düz getməyirsiniz də indən sonra. Ancaq düz. Düz edirsiniz. 18. Getdik. 1, 2. Yaşıl. Axırıcı cərgə qalıb. Sizcə... siz mənim məsləhətimə qulaq asa bilərsiniz, yoxsa istəmirsiniz mənim məsləhətimi? Bax, gördünüz tamaşaçılar. Mən məsləhət görürəm ki, sağa gedək 21-ə. Məsləhətimə qulaq asırsınız, hə? Mənim amma məsləhət görməzdim qulaq asasınız. Asıram. Hər şey ola bilər. İnanırım. 21. Bismillahirrahmanirrahim. Keçir sonra 21-ə. Son qərarı da 21-ci xanaya keçir. Siz keçin, mən gəlirəm. Siz gedin, keçin, keçin. 21-ə keçin. Gedin 21-ci. 21-ci xanaya gedin. Yaşıl! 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 Mən demişdim. Gördünüz? Gördünüz? Hissiyatı gördünüz? Yaşıl! Yaşıl! Belə ilə mən təbrik edirəm. Azər Axşam bilet qazandı. Alqışlar xərc edirik. Əyləşin, çox sağ olun. Mənə kömək elədi. Sağ olun, anam, bacım, sağ olun, çox sağ olun. Sağ olun, çox sağ olun. Çox, yox, mənə qazandı da biləsin, götü apar sənin də olsun. Buyurun, xanım, təbrik edirəm sizi. Əla, super. Və indi isə biz sujeti izləyəkmi? İndi çox maraqlı bir görüntülər izləyəcəyik. Və bizim müxbirimiz Aqil sorğu keçirib. Və o sorğuya baxırıq, İlqar xəyalla bağlı. Salam edək. Bax, sizə bir sual verim. Müğənnilərdən İlqar deyəndə ilk növbədə hansı müğənni yadına düşür? İlqar deyəndə İlqar xəyal, İlqar Muradov. İlqar xəyal. Bax, bu müğənninin hansı mahnılarını bilirsən? İlqar xəyalın qara gözlər. Son sarı günlər mahnılarını, ən də qalan, ən çox tanınan mahnılarını. Qulaq asmırsan da? Bəli. Üzüm-üzüm eləyə bilərsən? Eləyərəm. Hansını? Sarı günlər. Oxu görək. Sarı günlər ömrümə düşən kədər. Sarı günlər ayrılıq gətirər. Sarı günlər ayrılıq gətirəm. Başqa hansı mahnı bilirsən? Qara gözləri bilirəm. Oxu görək. Qara gözlər ürəyimi üzər, qara gözlər məni izlər. Qara gözlər qəlbimi yandırar, qara gözlər, qara gözlər. Əməlli başda oxudun, əhsən. İlqar xəyalın, belə deyək də, hansı mahnısını bilirsən? İlqar xəyalının iki mahnısı yadıma düşür. Həmən bir Sən də Tufanla Oynama, bir də Qara Gözlər. Çox vaxt Qara Gözlər. Mənim uşaqlığımın mahnısıdır. Qara gözlər, ürəyimi üzər, qara gözlər, qara gözlər, qara gözlər, qəlbimi yandırar, qara gözlər. Qara gözlər, səndə tufanla oynama, səndə tufanla oynama, çox deyil bizim ömrün illəri. Bu qədər. Alqışdan xahiş edirik. Bəli, İlqar Xəyal, görürsən ki, gənclər və canlı. Hamı gözləyir ki, İlqar Xəyal canlı oxuyacaq indi. Qara gözlər oxudular, sarı günlər oxudular, sizlə tufanla oxudular. Ona görə biz də banal bir mövzuya müraciət eləyək, Emin Sabitoğlu mövzusuna. Gördünüz ki, darıxırsınız, o zaman taksiyə eləşin və Azər Axşamın verilişinə gəlin. Müzik
Bir akşam taksiden düşüp ayıza bilmedik paraya hayana gidek. Bir akşam taksiden bilmedik araya ayana gidek bahar hasretine payız gelince yine hezin hezin titredi yürek bahar hasretine payız gelince yine hezin hezin kifayet eder titredi yağışım yağışım elinden kaçır bir künce denize sarı yağışın elinden kaçır bir künce dayandık yüzümüz denize sarı bizdese konser devam edir. Bir akşam takside major bəli, reklamlar bitir, biz devam edirik. Yadımda mı ötən güllər ağac altı bulaq səsi illər ötüb bizə qalır. Çalasam da, ay, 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 ay,
ağac altı kulak sesi. O günlerden yüzümüzden köşenler hatiresi. Bravo, teşekkürler. Ela, yaxşı, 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 yaxşı. Qara gözlərin ardını oxumadınız da, orası ben de bildim. Qara gözlər, ürəyimi üzər, qara gözlər, qara gözlər. Samirə xanım bu mahnıları Fadan ifa elədi, mən isə Reydən ifa edirəm. Bilirəm, tanallıq fərqimiz var. Mən çətin çəkirəm onu deməkdə, ben xahiş edirəm. Bizim tanallıq fərqimiz var. Yəni qadın tanallığında oxudum deyim, mənim üçün biraz çətin oldu. Bəli, çox çətindir, həqiqətən də. Yo, oxuduz. Çətinlik... Əslində nəzərə alsaq ki, ekspromptdur bu. Əlbəttə. Peşəkarlığa çıxan zirvə çətinlikdən gəlir də. Bilmirsiniz bunu. Və sualımız var tamaşaçılara. Mən verim sual, sonra davam edək. Növbəti yəni, iştirakçımız kim olacaq oynamaq istəyən üçün sual səslənəcək. Və sual belədir. Hamımız uşaqlıqda bu oyunu oynamağı xoşlamışıq. Bəli. Xüsusən də ən istədiyimiz şey olub ki, qaçım gizlənim. Bəli, elə gizlənim ki, məni görə bilməsinlər. Bax, bu oyunumuzun adı nə idi? Hörmətli teletamaşaçılar. Və İlqar Xəyal. Gördün də, yəni, gənc də olsalar, mahnıları xatırlayırlar. Xəbərləri var. Sağ olsunlar. Bilirlər. Deyəsən, bizim, bu studiyamızın altında diskoteka var. Hə, çox qəşəng musiqi gedir orada. Hə. Və doğrudan efirə gedir bu səs yəqin ki. Yox, getmir. Divarlar tərpənir, yəni. Sorğu ilə bağlı bax fikrin nədir? Görürsən, gör neçə illərdir ki, mahnılar var ki, bunlar yaddaşa köçür və silinmir, yaddaşda qalır. Klassika deyirlər. Klassika. Bax o mahnıların tarixçəsini mənə maraqlıdır. Bax necə yarandı? Nətər əmələ gəldi mahnı? Doğrudan da bu mahnıların hərəsi bir qərinədir, yəni hərəsi bir tarixçədir. Bu mahnıları bizim gözəl bəstəkarımız Mikail Vəkilova aiddir, bunu dəfələrlə demişik. Və Malik Fərruxun sözlərinə yazılmış mahnılardır və bu günləri bu mahnıların müəllif hüquqları var. Aha. Artıq. Yəni qorunan müəllif hüquqları var. Yəni hər bir ifaçı bu mahnını ifa eləyə bilməz. Çünki səhv eləmirəmsə Günay Malik qızı tərəfindən, yəni ki Malik Fərruxun oğlu tərəfindən və bizim gözəl melaman bəstəkarımız deməli Mikail Vəkilov tərəfindən və onun həyat yoldaşı Kervan qrupun direktoru prodüser Sevinç xanım Kərimov tərəfindən bu mahnılar artıq deməli öz müəllif hüquqlarını qoruyur və bu mənada mahnıları ifa etmək üçün mütləq mənada həmin insanlardan təbii ki, və onu deməli onlarla müqavilə bağlayan təşkilatdan icazə almaq lazımdır. Oho,
Bəli, bəli. Və yəni hamı ifa eləyə bilər. Bu problemi yoxdur. Sadəcə olaraq buna rəsmi demək lazımdır. Yəni lazımdır. Bunun müəllifləri kimdir? Bəli, sonra təbii bəli, ki, yəni demək lazımdır sadəcə olaraq. Yəni icazəsini almaq lazımdır. Yaxşı, İlqar Xəyal bayaq söhbət edirdi ki, o falsə söhbətinə getdi söhbət ki, mən o onu nümayiş etdirəndən sonra bir çox narazıçılıqlar var idi. Hətta mən xatırlayıram 88-ci illərdə hətta bir veriliş də mən gördüm ki, bu barədə söhbət edirdilər ki, ay bu falsə deyil, bu düz oxunuş deyil. Bax bununla bağlı İlqarın başa çox mu ağradı? Hə, başımız çox ağradı əlbəttə ki, çünki biz yenilik gətirdik Azərbaycana. Elə Karvan pop qrupu olaraq, yəni bir yenilik gətirdik. Elə bizim geyimlərimiz çox söz söhbətə səbəb olurdu. O vaxtda o zaman biz dəri geyimlər, daşqaşlı geyimlər filan filan biz xarici dövlətlərdə qastro səfərlərinə gedəndə bizi həmin belə deyək də dövlətin formatına uyğun geyindirdilər. Mənim qulağımdan, mənə qışqırda-qışqırda qulağımı deşib küpə asırdılar, sırğa asırdılar qulağımdan filan. İndi bu günləri mən bunu yoxsa buraxmırdılar səni. Yoxsa buraxmırdılar, yox. Yəni ki, həmin dövlətin formatına uyğun gəlmək lazımdır da. Yəni ilk dəfə Azərbaycana bir obrazda, belə deyək, o biraz cins deməli ətəklər var idi. Biraz cırılmış, kəsik-kəsik yəni. Kəsik, hə, elənçinə geyimləri biz gətirirdik xarici dövlətlərdən, geyinirdik. Amma geyinə bilmirdik. Geyinirdi və bu da çox böyük söhbətlərə səbəb olurdu. İndi biz səbə təsəvvür eləyin ki, mən yadımdan çıxıb küpə qalıb qulağımda və həmin deməli İndi ya indi problem olmazdı. Metroya düşmüşəm, metroya və metroda bir xanımın səsi götürmüşdü aləmi ki, ay cəmaət. Ay cəmaət, siz bir buna baxın. Mən də dərhal qapının qarşısında gözlədim ki, tez qapı açılsın, çıxın bayraq və gedim evimizə, eşiyimizə, əmin-amanlıqla. Yəni belə şeylər olub. Amma bilirsiniz, amma o musiqiçilərə xas bir geyim tərzidir. Təbii ki, musiqi və bu gün Karvan qrupunun bütün işçiləri, nümayəndələri xarici dövlətlərdə yaşayır və onlar istədiyi azad tərzdə geyinirlər, azad tərzdə. İstədiyi hamını bura yığaq, amma dedilər ki, biri nə bilim Almaniyada, biri nə bilim İtaliyada, biri Türkiyədə, Amerikada. Ona görə də biz çətinlik çəkdik, hə, çünki onları bura yığmaq üçün ancaq onların məzuniyyət gününə düşsün. Gəlin onlara salam göndərək. Amma indi görürsüz, indi hər kəs falsetlə də, hər kəs dikdə bir çox, yəni müğənnilərimiz Elnur bizim Eurovision yəni fəth elədi. Bəli, öz falsetlə ilə bütün Türkiyəni fəth elədi. Samir Cavadzadə. Bəli. Ara sıra mən öz mahnılarımda falset edirəm. Ki, Samirə falsetdən çox istifadə edir. Niyə də yox. Əgər mən bir şeyi doğru düzgün istifadə edə bilirəmsə, qoy istifadə edirəm. Bu terminin deməli elmi adı var. Musiqili terminidir. Musiqili termindir. Yəni bəli. Bu başqa deməli anlayışların musiqidə adı olduğu kimi, do-nun do adı olduğu kimi, re-nin re adı olduğu kimi, belə deyək də, pianonun adı olduğu kimi, asta çalğının və yaxud hızlı çalğının belə deyək də, adı olduğu kimi, bu səsin də adı var, yəni bəli. İsmi var. Yəni bu qəbul olunmuş çox qrammatik bizim klassikimiz Rəşid Beybutov üzüyümün qaşını ifa etdiyi zaman sonda Yüzümün qaşı firuzədəndir. Yəni belə bitirirdi mahnını. Super. Yəni sonda, yəni mahnını beləncində bitirirdi. Yəni bu da çox o böyük bir sənətkarın ifa elədiyi sonda göstərdiyi bir klas. Bəli, bəli, bəli. Yəni tamaşaçılar, bizi dinləyənlər, musiqi dinləyənlər bilsinlər ki, bəli, belə bir oxunuş tərzi var bu musiqidə. Heç də kənar bir iş deyil. Və alo. Sarı günlər ömrümə bəzək vurar, sarı güllər, sarı güllər. İdi, qara günlər idi o. Qara gözlər idi. Daha doğrusu, qara gözlər ürəyə. Əla, qara. O, sarı güllər o manıdır, xanım. Can, əla idi, əla, xanım, super. Alo. Alo. Salam, xanım. Çox sağ ol. Sarı güllər. Ömrümə bəzək vurar. Bəli. Sarı güllər. Gəmlə gülümsər. Gəmlə gülümsər. Bəli. Siz sarı güllər. Ayrılıq gətirər. Ayrılıq gətirər. Təşəkkürlər. Təşəkkürlər xanım. Çox sağ olun. Minnətdarım. Hörmətli tamaşaçımız, özünüzü təqdim edin. Elnarə dadım. Elnarə xanım, çox rica edirəm. Televizoru söndürün ya da səsini alın.
televizyonun səsini az-azdan. Biz sizinlə yalnız telefon vasitəsilə oynamalıyıq ki, biz birbirimizi anlaya bilək. Yoxsa yenə də sizinlə də kimsə danışacaq, o da mən olacağam danışan. Elnarə xanım, nə işlə məşğulsunuz? Evdar xanımım. Evdar xanımsınız. Neçə insana qulluq göstərirsiniz? Necə? Neçə insana qulluq göstərirsiniz evdə? 15-ci ilə yaxındır. 15 il, maşallah, maşallah. Neçə övladınız var? Bir övladım var. Allah qorusun. Babalarınızı saxlasın. Amin, amin. Allah bütün Allah bütün balalarınızı. Qonaqlarınızı da salamlayıram. Səmrə xanımın da, İlqar bəyin də mahnılarını çox istəyirik, dinləyirik. Çox gözəl, çox gözəl. Deməli, estradaya qulaq asırsınız. Bəli, bəli, bəli. Əla. Yəni, bugün, belə deyək də, Azərbaycanda estrada müğənniləri deyək ki, var. Ən çox kimə qulaq asırsınız? Ən çox, belə deyək də, qonağımız olan İlqar Xəyal çoxdanın o Sarı Güllər mahnısıdır. Sonra, bax, o qara gözlər. Ümumiyyətlə, o vaxtdan biz onu dinləyənik. Samrı xanımın da səsi çox gözəldir, amma İlqar müəllim, yəni İlqar Xəyal çoxdanın müğənnisidir də. Bəli, artıq kök salmış bir insan. Samrı xanımıza hörmətimiz var. Çünki ikisi də gözəl səsə malikdir. Bayaqlarda duet oxudular. Özünüz də çox maraqlı aktyorsunuz. Sizin hər dəfə verilə baxanda çox gülürük. Ha, ha, məndən danışırsınız. Hə, bəli, həm onlardan, həm sizdən. Hə, mən də oturum qonaqların sırasında belə. Hə, oturun. Mən indi sizə sual verəcəyəm. Bu sualın cavabını bildiniz tamaşaçılara səslə? Bəli, bəli, bildim. Gizlən pasdır, Azər mənim. Necə tapdınız siz onu? Ən çox gözünüzü yummusunuz yoxsa gizlənmisiniz? İkisindən də olub, uşaqlıq vaxtlarımızda olub da. Hə, mən həyətdən balacasıydım, həmişə məni yumdururdular, mən axtarırdım. İndi isə oynayacaq. Bəli, buyurun. İlqar Xəyal kömək eləsin sizə? Olar. Yəni, qara gün, eşi, qara gün nə idi? Qara gözlər, gəl İlqar, sən kömək elədək, nə ola? İlqar kömək eləyəcək sizə. Aha. Mikrofonu götür İlqar. Siz deyəcəksiniz, dediyiniz xanaya da İlqar gedəcək. Amma məsləhət də verəcək, sadəcə bir xarşım var. Var, yanımda da adamlar var məsləhət vermək. İlqar müəllim də versə, lap yaxşı olur. Güc birlikdədir də. Elə də öl. Deyəsən, bəlim. Mən cüt rəqəmlərə ümumiyyətlə çox belə ümid bəsləmirəm. Mən həmişə tək rəqəmlərdən daha çox istifadə edirəm həyatda. Tək rəqəmləri sevirəm. Qabaqcadan şərti şunda kəsir ki, xırmanda yapalaşmıyor. Hazırıq? Buyurun, buyurun xanım. Buyurun. Hansı xanadan başlayaq? Birincini yoldaşım desin. Desin. İkidən. İkidən, bir də xahiş edirəm, sən televizorun səsini alın, çox rica edirəm sizdən. Ya da telefonu götürün, televizor olun, mən bir tərəfə keçin. Çünki iki səs qarışır, orada aparıcı mənə mani olur, ofis aparıcı. Gəl bura, İlqar qardaşım. İkidən başlayırıq, son qərarınızdır. Bəl. Bir, iki, getdi ikiyə. Ya Allah, mən tək rəqəmlər dedim, siz cüt rəqəm seçdiniz, mən böyük məmnuniyyətlə... Çıxdıq ikiyə, yaşıl. Yəni, İlqar bəy məsləhət verə bilər, 5, 6, 7. İkincisi də İlqar müəllim desin. İlqar müəllim deyin. Yox, siz Allah, siz öz intuisiyanıza daha çox inanın. Görsün, mən artıq öz səhvimi elədim. Problem də öyle, sən deyinlə qardaş. Amma de sonra çıxacaq üzərinə. Mən 7 deyirəm. 7. Buyursun, hə, buyursun. Diqqət, 7-ci xanaya keçirik. Buyur İlqar. Birdən alınmaz sonra... Alın, məndə çıxıb oturacaq yüz yerimizə, nə var burada? Buradan düşüb gedəcək, o da oturur. Şəxsi bir hədiyə təhsil eləmək olar, birdən alınmasa... Alınmasa, udursaz, o sizə şəxsi hədiyə təqdim eləyəcək. Hə, çox sağ olun. Yəni ki, gəlin, mən sizi sığortalayım da, yəni birdən alınmasa mənim günahım olur. Olar, mən də oynayayım onda. Babalı... Mən də oynayayım da. Mən də sual verim, mən də zəng edeyim də, nə olar? Gələn dəfə. Gələn dəfə. Yeddi İlqar, buyur. Keçdik yeddiyə. Yaşıl! Növbəti xana. Özür. Qoy onu da İlqar mənim. Yox canım, yox, yox. İlqar desin deyir. Tələsmə ama. 12, 11, 10. Gəlin 11 eləyək. 11, diqqət. Qəbul edirsiniz? Bəli, bəli, bəli. Sağ olun. 11 İlqar. Buyur. 11, yaşıl. 11. Tamam, mən daha rəqəm demək istəmirəm. Da ehtiyac yoxdur, bildik ki, sən tək rəqəmləri sevirsən, qardaş. Deməli, növbəti xana 15 olmalıdır. 11 deyəsə. Bəli, bəlkə yoldaşınız desin. Yoldaşım, siz deyin də. Mən deyim. Siz deyin. Mən deyim, sən yaxşıdır.
Mən də alınmırıq. Mən qorxuram. Müəllim də desin sizə. Yoldaşınız desin. Yəni əsəbləşsəz o yaxındadır. Heyfinizə çıxa biləcəksiniz. Biz uzaqdayıq. Ona görə. Desin yoldaşınız. Yoldaşım. Demir. Nə bilim deyilsin. 15. Ha ha olsun. Olsun. Olsun olsun. 15. Peki can sağ olun. Yaşıl. Oo, Əla yaşıl. Növbəti 18, 19, 20. Siz deyin, özünüz. Özümüz deyək. Bəli. Valla nə bilim, çıxılmaz əziyyətdə qaldıq. Biz də, çox ağır vəziyyətdəyik burada. Əziyyət çox gərgin. Əziyyət çəkirik. Çox gərgin. Bəlkə İlqar müəllim elə ardıcıl gəlsin, olar? Ardıcıl gələ bilməz, siz deməlisiniz. Hə, bəli, siz deməlisiniz, o gəlsin. Sonra deyərsiniz ki, mən dedim ki, sizə gedin axıra qədər. 19, 18, 20, özünüz deyin. 19 olar, görən. 19, 20, 18. 19. 19. Bəli. Yaşıl! Və son rəqəm, 22, 23, 24. Bunları da sizə həval edirəm də. Mənə həvaləsi battız. Mənə həval eləməyin. Çünki dəqiq mən desəm qırmızı çıxacaq. Bax, sonra... İlqar müəllim də, İlqar müəllim. O da desə qırmızıdan yaşının ortasında olan bir rəng çıxacaq. Qəsə qərdə bir şey çıxacaq. Özünüz deyin. Son qərarı özünüz verin. Deyin xanım, özünüz. Hansı? 22, 23, 24. Son qərarınız. 23, 20, hansı? 23. 23. Diqqət. Buyur İlqar qardaşım. Vay, vay, vay. 23. Və? Ha-ha! Əla! Mən sizi təbrik edirəm, xanım. Çox sağ ol, Azər müəllim, çox sağ ol. İlqar, gəl bura, qardaşım. Gəl, gəl, gəl. İlqar bizim, bəli, böyük qardaşımızdır. Əyləşsin. Mən sizi təbrik edirəm, xanım. Siz hədiyəni qazandınız və bu hədiyəni ATV-dən gəlib götürə bilərsiniz. Çox gözəl, əyləncəli bir tamaşadır. Gedib baxmaq lazımdır. Və... Bəli, yox, burada mütləq mən bunu deməliyəm. Əziz hörmətli tamaşaçılar, əziz hörmətli qonaqlarım və auditoriya, həyəcan keçiririk, başımız ağrıyır, qorxuruq, bax, bu hissləri yaşayırıq, yuxusuzluq, bu kimi simptomlardan əziyyət çəkirik və bu adət halı alır. Buna da səbəb təbii ki, yaşadığımız stresdir. Və bu stresdən azad olmaq istəyirsinizsə, mütləq təbii sakitləşdirici sedaflor B içməyiniz vacibdir. O bütün simptomları yığışdıracaq, bədəninizin harmoniyası bərpa edəcək. Verilişimizin sponsoru Sedaflor Bey'ə alqışlar, təşəkkürlər. Və mənə, bilirəm, bu sual ola bilsin, çox veriblər. Samira, Azərbaycanda ən çox qulaq astığınız estrada müğənnisi. Yaxşı gülüş edir, belə, ha, estrada müqayisə. Sən o yadıma düşdü, biz məktəb illərində bir xatirə dəftərçəsi vardı. Hansı müğənniləri sevirsiniz? Və yaxud da ki, sənətə ilk dəfə gələndə... Tezdən doğulsaydım, bu sənəti seçərdim, ən bələbəli. Belə bir şeylər, bu sənəti seçərdiniz mi? İndi siz... Əslində, mən belə deyək də, gözəl, mən, yəni, gözəl səs eşidəndə... Tanıdım, tanımadım. Gözəl səs eşidirəmsə, qulağı asıram. Yəni, belə. Baxmayaraq ki, daha çox əcnəbi müğənnilərə qulağı asıram. Yəni, öz müğənnilərimiz də başda olmaqla, onları da dinləyirəm, amma daha çox, sorry. Mən əcnəbi müğənnilərə qulağı asıram, elə mənim bir növrəm orada qoyulub, oradan başlayıb. Yəni, ayrı seçkini salmayım. Konkret olaraq diqqətlə kimisə ay qulaq asım, diskini alım. Yox, belə bir şey yoxdur məndə. Heç özümə də qulaq asmırsan sən, mən baxdım. Heç özümə də qulaq asmıram, heç özümə efirdə görmürəm, inanmazsınız Azər. Necə görəsən, canlı efirdini, buradan çıxan kimi bir sürü gələcəyi tutardım. Yox, bu canlı indi anladım. Yazılı. Amma yazılı, məsələn, tutalım ki, özümə istirəm baxam, yəni çox nadir halarda olur ki, özümü görürəm. Həmişə sonra-sonra Facebookdə mi, İlqar xəyal necə? O da əcnəblərə qulaq asır. Mən əcnəblərlə bərabər öz estradamızda olan çox səslərə qulaq asıram. Xoşuma gəlir ümumiyyətlə. Ən bəyəndiyi səs İlqar xəyalı bugün? Yox, ən bəyəndiyi səs demək olmaz. Bilirsiniz necədir? O elə bir sual olur ki,
Hansı rəngdən sənin xoşun gəlir? Qırmızı, yaşıl, sarı. Hər rəngin öz gözəlliyi var. Gözəlliyi var və ona hər müğənninin... Estradada Samirənin öz yeri var. Məsəl üçün, Samirənin ifa elədiyi mahlara qulaq asmaq olar. Yəni, o dediyi kimi, hansı bir müğənninin diskini alıb evdə ona fanatlıq eləmirəm. Amma ki, gözəl ifalar olanda böyük məmnuniyyətlə dinləyirəm. Elə yəni, belə bir şey Elnurdan dinləyirəm. Belə bir şey olur. Deməli, bax, dediyinizdən belə anlayıram ki, bəli. Bu normal bir şeydir. Həqiqətən də çox gözəl bir şeydir. Yəni, mən evdə hansısa bir işi görürəm, təsadüfən televizorda bir musiqi və mahnı səslənir. Gözəl səs eşidən kimi dərhal əlindəki işi qoyursan, həqiqətən də gəlirsən ekran qarşısına ki... Bax, mən üzr wow. istəyirəm. Mən bir dəfə burada da olmasa, mən Türkiyədə istirahat eləyəndə çox... Aha. Bir dəqiqə deyəcəm, buyur. Çox vaxtınızı almayacağım. Pes. Mən Türkiyədə istirahat eləyəndə, o otellərin birində, orada deməli gözəl bir qrup gəlmişdi və... beni kalbimden vurdun o müğənninin o müğənninin yadımdan çıxdı İlqar Köməli o müğənninin bek vokalisti gəlmişdi orada proqramı ilə Nülüfərin bek vokalisti ifa edirdi orada inanın ki elə gözəl ifa elədi elə gözəl mən oteldə yuxarıda Nülüfər qaydan kimi onu işdən çıxardı mən, sənə görə mənə baxmırlar mən foyedə oturmuşdum mən onun səsini eşitdim diyana bilmədim gəldim mən ona Super. Belə deyə idi yəni səs sürətlə baxdım çox gözəl səsdir deməli burada artıq. Bu çıxır ki əgər yaxşı bir musiqi istəyiriksə fərqi yoxdur muğamdır estradadır başqa bir janrdır birinci növbədə səs insanın səsi olmalıdır ki o oxusun və o oxumaq ilə gəlir. Bir şey desədim, şəxsən mən bilmirəm. Mən gözəlliyə, ay geyimə mən baxmıram. Mənim üçün səs önəmlidir, səs. Çox gözəl. Geyim demişkən, mən amma öz geyimi tərifləməyə bilmərəm. Ona görə də mən dərin təşəkkürümü bildirirəm Network Fabrika geyim mağazasına bu möhtəşəm gözəl geyimə görə. Və bir daha ayaqqablarıma görə cibmə təşəkkürümü bildirirəm. Və bu möhtəşəm güllərə görə Edelweiss-ə bir gurultulu alqışlar rica edəcəyəm. Bəli, bəli. Hər hansı bir müğənninin konsertinə getsəz, mütləq Edelweiss-dən gül alın, sizə avtoqraf. Bəli, sığortalanıb veriləcək avtoqraf. Və Seda Flora təşəkkürlər bizim dəyərli sponsorumuza. Və bizim əziz və hörmətli Victoria-ya gurultulu alqışlar. Sağ başda olmaqla. Və mən hər birinizə təşəkkürümü bildirirəm. Çox sağ ol İlqar qardaşım, çox sağ ol Samirə, gəldiyinizə görə minnətdaram. İnanın ki, çox məzəli duzlu suallar hazırlamışdım sizin üçün. Amma veriliş o qədər maraqlı və dolu getdi ki, o sualları verməyə vaxt tapmadım. İnanın ki, hər şey burada ekspromt getdi. Hər gözləmədiyimiz bir çıxışlar, ifalar oldu, inanın. Bəli, Azər Axşamda. Axşam verilişində hər şey ekspromt olur. Özdə elə bil ki, qabaqçıdan hazırlanan ekspromt oxşayır. Super olur. Və sağollaşıram hər birinizlə. Sonda mahnı alacaq biz. Mahnı İlqar Xəyaldan mahnı gəlir. Qoyun orada bir, necə deyərlər, hansı mahnını? Ərköyün qız. Olsun Ərköyün qız. Ərköyün qız gəlir.